Azərbaycan Respublikası Əqli Mülkiyyət Agentliyinin tabeliyində olan Respublika Elmi Texniki Kitabxanasının əməkdaşlarıyıq. Biz artıq 3-cü ildir ki, Bakı Beynəlxalq Kitab Sərgisində iştirak edirik. Bu il kitabxanamızın nadir fonduna daxil olan nadir kitablarımızı gətirmişik. Gətirdiyimiz kitablar memarlıq mövzusundadır. 1930-40-cı illəri əhatə eləyir. Amma əslində bizim fondumuzda daha qədim kitablar var. 1885-ci ildə neftin geologiyası ilə bağlı kitabımız var. Və bilirsiniz, bu il Yaşıl Dünya naminə həmrəlik ilidir və ona müvafiq ekologiya ilə bağlı müasir kitablarımızı gətirmişik və Əqli Mülkiyyət Agentliyinin sədri Professor Kamran İmanovun kitabları da burada nümayiş olunur və biz onları burada aksiya kimi hədiyə də veririk.